Gözəl yurdumuzun gəncləri doğma diyarlarından uzaqda olsalar da, bu gün burada, Bakıda, Laçını qalib etmək üçün bilik döyüşünə çıxacaqlar. Boş vaxtlarımda ixtisasıma aid əlavə məlumatlar toplamağı xoşlayıram. Əlavə məlumat. Əlavə. Nə ilə bağlı olan sual üçün? Maliyyə. Bakı Dövlət Universitetinin Beynəlxalq Münasibətlər və İqtisadiyyat Fakültəsi üzrə Patoloji ixtisası üzrə oxuyuram, 3-cü kurs tələbəsiyəm. Laçı rayonu Çıraqlı kənd tam orta məktəbim, 10-cu sinif şagirdiyəm. Hal-hazırda 2-ci qrupa hazırlaşıram. Hobbilərimdən də futboldur. Hal-hazırda Bakı Dövlət Universitetinin Hüquq Fakültəsinin 1-ci kursuna təhsil alıram. Boş vaxtlarımda sən futbola baxmağa başladım. Laçı rayonu Çıraqlı kənd tam orta məktəbim, 10-cu sinifimdə oxuyuram. 2-ci qrup üzrə hazırlaşıram. İqtisadiyyat. Hobbim isə futbol oynamaq. 2-ci qrup 11-ci sinif iqtisadiyyat üzrə hazırlaşıram. Əlavə məşğuliyyətlərim isə futbol oynamaq, futbol hərəkətçiliyimdir. Oxumaqdan, öyrənməkdən yorulmayaq və ən əsası Azərbaycanı tanıyaq və tanıdaq.